Bismillahirrahmanirrahim. Değerli izleyiciler, aziz həmvətənlər, hər birinizi Allah'ın salamı ilə salamlayıram. Assalamu aleykum ve rahmetullahi ve barakatuhu. Vitr namazı hansıdır ve necə qılınır? Vitr sözünün mənası tək deməkdir. Demək, vitr namazı bir veya üç rükət olarak kılınır. Əsasən çox yaygın olan budur. Təbii ki 5 və 7 də qılmaq var hədislərdə, lakin ən yaygın olan bir veya üç rükətdir. Biz üç rükət qılmağı tövsiyə edirik. Deməli üç rükət vitr namazını biz 2-3 də gəl bir də qıla bilərik. Yəni 2 rükət qılırıq, adi 2 rükət namazı kimi qılırıq. Salam veririk, sonra qalxırıq, bir rükət də əlavə vitr namazı qılırıq. Yaxud 3 rükəti bir yerdə qılırıq, axırıncı rükətdə təşəhhüd oxuyub namazı tamamlayırıq. Vitr namazı hansı vaxtda qılınır? Vitr namazının vaxtı gecə namazı kimidir. Yəni işə namazından sonra sübh namazına qədər olan vaxt ərzindədir. Yəni biz bunu işə namazından sonra da qıla bilərik, sübhə qədər olan vaxtda, yaxın bir vaxtda da qıla bilərik. Və bu vaxt ərzində nə vaxt gecə namazını qılsaq, o vaxtda vitr namazını qıla bilərik. Peyğəmbərimiz ona Allahın salavatı və salamı olsun, vitr namazını evində olanda da, səfərdə olanda da həmişə qılardı. Yəni heç vaxt bu namazı tərk etməzdi. Ona görə də bu namazı tərk etmək doğru deyil. Peyğəmbərimizin ona Allahın salavatı və salamı olsun, bu namazı daim qılması onun əhəmiyyətini bizə bildirir və biz də çalışmalıyıq ki, bu namazı daima yerinə yetirək. Vitr namazında hansı surələr oxunur? Vitr namazında, öbürü namazlarda olduğu kimi, Qur'an-ı Kerim'in istənilən bir surəsini oxumaq olar. Yəni Fatihə və Fatihədən sonra istənilən bir surəni oxumaq olar. Lakin, rəvayətlərdə gəlib ki, bəzi surələr var ki, onları oxumaq daha yaxşıdır. Demək, həmin surələr, Ələ surəsi var Qur'an-ı Kerim'də, Səbbihə ismə Rabbikəl Ələ. Birinci rükətdə bu Ələ surəsini oxuyuruq, ikinci rükətdə Əl-Kəfirun surəsini oxuyuruq, üçüncü rükətdə isə Əl-İxlas surəsini oxuyuruq və bunları da inşallah ekranda sizə göstərəcəyik. İstəyən həmin keçidlərdən keçib o surələri oxuyub öyrənə bilərlər. Qunut nədir və vitr namazında necə tutulur? Vitr namazını başqa namazlardan fərqləndirən bir xüsusiyyət var, özəl bir xüsusiyyət var. O da qunut tutmaqdır. Yəni qunut namazın içərisində əlləri qaldırıb dua etməkdir. Yəni bu qunut adlanır. Yəni bu namazın içində oxunan dua qunut duası adlanır. Və qunut duası üçün xüsusi yəni vacib bir forma yoxdur. İnsan istədiyi bir dua ilə dua edə bilər. Lakin yaxşı olar ki, hədislərdə nə gəlibsə o dua ilə dua edəsiniz. Biz sizə videonun alt yazısında və həmçinin ekranda həmin duaları göstərəcəyik. Amma məsələn hədislərdə gələn dualardan biri budur ki: Allahım məhdini fi mən hədeyt və afini fi mən afeyt və təvəlləni fi mən təvəlləyt və bərikli fi mən atiyt və s. ilə axır bu duanı oxuya bilərsiniz və ya başqa duaları da oxuya bilərsiniz. Qunut duası nə zaman edilir? Vitr namazında oxunan qunut duası vitr namazının ən sonuncu rükətində olur. Rükudan əvvəl də etmək olar, rükudan sonra da etmək olar. Lakin hədislərin çoxu göstərir ki, qunut duası rükudan sonra etmək daha yaxşıdır. Yəni biz bir rükət qılırıqsa, həmin bir rükətdə qunut duasını, yəni rükudan qalxan sonra qunut duasını edirik. Yox, əgər 3 rükət qılırıqsa, 3-cü rükətdə rükudan qalxandan sonra əllərimizi açıb qunut duasını oxuyuruq. Kim rükudan əvvəl etsə, xəta etmir. Səhv etmir, lakin yaxşı olar ki, rükudan sonra edəsən. Və bir də qunut duasını həmişə oxumaq vacib deyil və həmişə oxumaq lazım deyil. Bəzən də tərk etmək o da sünnədəndir. Yəni hədislərdə qunut duasının daima oxunduğu gəlməyib. Bəzən oxunub, bəzən isə oxunmayıb. Vitr namazının qəzası varmı? Bir də əgər vitr namazını qılmaq müyəssər olmasa, yəni insan orada yorğun olsun, yatsın və ya unutsun, vitr namazını qılmasın. Belə bir halda vitr namazının əvəzinə günüz vaxtı 2 rükət namaz qılmaq olar. Yəni
həmin namazın əvəzində 2 rükət qılmaq olar və bunun üçün də ən yaxşı vaxt duha vaxtıdır. Duha vaxtı, yəni günəş çıxandan sonra zöhr namazına yarım saat qalmış olan vaxtda qılınan namazdır və vitri qıla bilməyən bu vaxtı onun əvəzinə 2, 4, 6 və ya 8 rükət namaz qıla bilər.